Astara boks mərkəzinin idmançıları yay hazırlıqlarını davam etdirir. 2 aylıq təlim müddətində idmançılar əsasən ümumi fiziki hazırlıq keçir. Təlim planına səhər qaçışı, gimnastik məşqlər və trenajor məşqləri daxildir. Bununla yanaşı idmançıların sürətinin artırılması və dözümlülüyünün yoxlanılması da gündəlik məşqlərə əlavə olunub. Hazırlıqlar əsasən dağətəyə ərazilərdə, dəniz kənarında və zal şəraitində keçirilir. Sentyabr ayının 15-dən etibarən isə xüsusi hazırlıqlara start veriləcək. Xatırladaq ki, idmançıların xüsusi təlim keçmələrində məqsədi yeni mövsümdə başlayacaq ölkə daxili və beynəlxalq yarışlarda uğurlar əldə etməkdir. Ümumilikdə hazırlığa uşaq yeniyetmə və gənclərdən ibarət 50-dən artıq idmançı cəlb olunub.